وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. Bismillahirrahmanirrahim. Elhamdülillah. Vahdu ve salatu ve selamu ala men la nebiye ba'da ma ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Aleykümselam. Elhamdülillah. Soru müellif rahimahullah, şeyh devam edir. Risalesinde buyurur ki, o vakit ki biz la ilahe illallah ve onun delilini götürdük. Sonra buyurur ki, ve delilu şehadeti enne Muhammeden Resulullah. Sonra Muhammed Resul sallallahu aleyhi ve sellemle söhbet gedir. Ve yarhamakallah. Demeli müellif burada buna delil olarak getirir ki, demeli Allah Teala buyurur: "Laqad ca'akum rasulun min enfusikum azizun aleyhi ma anittum harisun aleykum bil mu'minina raufur rahim." Tövbe suresi 128. ayeyi getirir. Allah subhanahu teala bu ayede and içir. Laqad ca'akum rasul. Yani and içir ki, size and içirəm ki, size peygamber göndermişəm. Min anfusikum, yani özümüzden. Yani qırağdan deyil, melek deyil, başka cin deyil, insandır. Min anfusikum, yani insan. Sizin dildə danışır, aydın, nəsə qaranlıq bir kəlmə demir sizə, nəsə qaranlıq bir cümlə demir. Hələ deməyindən əlavə möcüzələrlə göndərdim. Möcüzələr də var. O möcüzələrlə sizə göndərdim. Min anfusikum. Azizun aleyhi mə anittum. Peyğəmbər sallallahu aleyhi ve sellem sizə qarşı əzizdir, sizə qarşı rəhimlidir. İndi gəlir, ayədə deyir, rəhimlidir və hərisdir. Yəni, Peyğəmbər gəlmədi ki, qəzəbli şəkildə və ya şiddətli şəkildə yox. Peyğəmbər sallallahu aleyhi ve sellem aziz, aziz aleyh, azizun aleyhi mə anittum, harisun aleykum, hərisdir ki, siz qəbul edəsiniz. Peygamberler həris idilər ki, insanlar qəbul eləsinlər. Düzü qəbul eləmirdilər, vururdular, söyürdülər, böhtan atırdılar və s. Yəni, öldürürdülər. Məhəmməd sallallahu aleyhi ve sellemdən qabaq, nə qədər peyğəmbərlər öldürdülər? Harisun aleykum bil mu'minin raufur rahim. Müminlərə qarşı isə rəhimli idi. Bil mu'minin raufun rahim. Ər-rahim yox. Çünki ər olsaydı Allaha məxsusdur. Ona görə Allah rəhimdir və həmçinin məxluqda da rəhim var. Allah görür, həmçinin məxluq da görür. Lakin təbii ki, fərq var. Fərq var. Allahın görməyi, yəni bizim görməyimiz kimi deyil. Və bu ayədə Allah subhanahu taala göstərir ki, and içir ki, sizə Rasul yollayıb özünüzdən. O sizə qarşı çox əziz, hərisdir ki, qəbul edəsiniz onun dəvətin və sizə qarşı çox rəhimlidir möminlərə qarşı. Yəni, əks mənası isə kafirlərə qarşı şiddətli idi döyüşdə. Döyüşdə. Bunu qeyd eləmək lazım, qardaşlar. Xavaricilər götürüb, hətta sülh vaxtı insanlara qarşı şiddətlidirlər. Həris deyirlər. Onlar bu ayı ziddirlər. Özünüz görürsünüz. Biz kitablardan danışırız. Siz Allah'a hamısı görə-görə gəlmişsiniz. Siz də, mən yox. Siz də görə-görə gəlmişsiniz. Özü də elə yerdən ki, hamımız görmüşsə onları. Görürüz necə dəyişirdilər. Bir dənə fikir düşürdü. Sonra sabah ayrı fikir deyirdi artıq. Başqa fikir gəlirdi. Yəni, xavaricilər bu ayə ziddirlər. Yəni, peyğəmbərlərin yoluna ziddirlər. Peyğəmbərlər öz qövminən əziz, mülayim idilər. Həris idilər ki, onlar dəvəti qəbul eləsinlər. Həris idilər ki, səbəb olsunlar, onlar İslamı qəbul eləsin. Nə isə öyrətsinlər. Və onlara qarşı çox rəhimli idilər. Yəni, peyğəmbərlər, insanlara qarşı. Keçən dərsdə İbrahim əleyhissalam, atası Azərlə, necə qarşı, rəhimli idi ona qarşı. Ədəbli idi.
Baxmayaraq müşrik idi. Hətta qiyamət günü. Hətta qiyamət günü bunu göstərir ki, qiyamət günü o hissiyat hələm qalacaq. Bunu göstərir ki, keçən dərsdə İbrahim əleyhissalam istədi şəfaatçı olsun atası üçün. Bunu göstərir ki, qalacaq hələm olar qiyamət günü. O cənnətdə hər şey dəyişəcək. Və xavariclər bu ayə ziddilər. Peyğəmbərlərin yoluna ziddilər. Peyğəmbərlər belə idi. Və Allah təala and içir. Və deməli Allah subhanahu təala Peyğəmbər sallallahu aleyhi ve sellem həm nəbi adlandırıb Quranda, həm rəsul. Həm nəbi, deməli, həm rəsul. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bütün ümmət üçün gəlir, bütün insanlar üçün daha doğrusu. Bütün insanlar üçün. Fərqi yoxdur hara. Bütün dünya üçün gəlib. Bu bizim Peyğəmbər sallallahu aleyhi ve sellem bəzi xas olan sifətlərindən idi. Onlardan da biri ondan öncəki peyğəmbərlər öz qövmünə gəlirdilər. Bizim Peyğəmbər sallallahu aleyhi ve sellem bütün hamısı üçün, bütün dünya üçün gəlib. Və sonuncusudur. Sonuncusudur. Ondan sonra Peyğəmbər gəlməyəcək. Və müəllif sonra buyurur ki, rahimehullah, və mənə şəhadəti ənnə Muhammədən Rasulullah. İndi bu şəhadət ki, şahid deyilirsən, elan edirsən ki, Muhammed sallallahu aleyhi ve sellem Allah tərəfindən göndərilmiş rasuldur, haqq rasuldur. İndi şeyh rahimehullah o mənasını deyir. Deyir, mənası nədir? Ta'atuhu fīmə əmər və tasdīquhu fīmə əxbar və içtinabu mə anhu nəhə və zəcər və ənlə yu'bəd və ənlə yu'bəd Allahu illə bimə şərə. Dört dənə məsələ. Muhammed Resulullah. Muhammed Resulullah mənası dört dənə hissədən ibarətdir. Yəni, birinci ta'atu fīmə əmər. Nə əmr eləyib ona itaat eləmək. İkinci və təsdiquhu fīmə əxbar. Nə deyib onu təsdiqləmək. Qeybi məsələlərdə də nə deyib onu təsdiqləyirik. Və iştinəb mə anhu nəhə və zəcər. Və nədən çəkindirib ondan çəkinmək. Üç və dördüncü və ən lə yu'bədəllahu illə bimə şərə. Və Allaha ibadət eləyəcəyi necə o göstərib. Necə o eləyib, o cür. Namaz qılacaq necə o qılıb. Oruç tuturuq, necə o tutub. Həmçinin zəkat, həmçinin həc və s. bütün ibadətlər. Müəllif rahimehullah burada Muhammed Resulullahın mənasını dedi bizə. Dörd dənə mənası var. Dörd əsas cəm eləyib. Və sonra buyurur rahimehullah. Və dəlilü salə və zəkə. Amma, yəni Şeyx Rahimullah o vaxt ki qeyd elədi İslam nədir? Şəhadət, namaz, zəkat, həc, oruc. İndi olan dəlillərini gətirir. İndi şəhadəti gətirdi. Lə iləhə illəllahın keçən dərsi Muhammed Resulullah indi dəlilin. İndi isə və dəlilü salə və zəkə. Amma namazla zəkatın dəlili və təfsiru təvhid qavluhu ta'ala və mə umiru illə liya'budullaha muhlisina lehuddin hunəfə və yuqimu s-salə və yu'tu s-zəkə və zəlikə dinul qayyimə. Beyyinə suresi 5-ci ayə. Allah təala bu ayədə buyurur ki, və mə umiru illə liya'budullaha muhlisina lehuddin hunəfə. Yəni burada tevhiddir. Yəni Allah subhanahu təala əmr eləyir ki, yalnız ona ixlas ilə ibadət eləyək. Yəni təmiz. İbadət təmiz olmalıdır. Bu bir. Və yuqimus salə. Və həmçinin namaz qılmaq. Və yu'tu zəkə. Və zəkat vermək. Və dəlikə dinul qiymə. Və budur ən düzgün din. Ən düzgün yol. Ən səlim yol. Ona görə hər bir müsəlman bunu eləməlidir. Tohidi düzgün olmalıdır, namazı olmalıdır, zəkat olmalıdır. Əgər
malı ona yol verirsə, miqdarı çatırsa. Yəni Allah Subhanahu taala fikir verirsiniz, bəzi yerlərdə çox vaxt namazı qeyd eləyəndə zəkatı qeyd eləyir. Həm bədənə aid olan ibadəti qeyd eləyir, həm mala aid olan ibadəti qeyd eləyir. Namaz, zəkat. Çox yerdə. Ona görə Əbu Bəkr o vaxt ki zəkat bir tayfa çıxdı, dedi biz zəkat vermişik. Dedi qoymaram ayırsınlar namazı zəkatdan. Çünki Allah Subhanahu taala harda namaz qeyd eləyib, zəkat orada qeyd eləyib. Və sonra müəllif rahimehullah buyurur ki, "Va dəlilü siyam." Amma orucun dəlili Allah təala buyurur ki, "Ya yuhallazina amanu kutiba aleykumus-siyam kama kutiba alel-lezina min qablikum la'allakum tattaqun." Bəqara surəsi 183-cü ayə. Allah Subhanahu taala da bu ayədə bildirir ki, necə sizdən öncəkilərə orucluq fərz idi, sizə də fərz oldu. Bu ayə dəlildir ki, orucluq fərzdir. Və orucluğun tutulmağında hikmətini deyir. La'allakum tattaqun, bəlkə təqvalı olasınız. Orucluq deməli Hicrətin 2-ci ilində fərz oldu. 2-ci ilində. Zəkat Hicrətin 9-cu ilində. Həcc də 9-da fərz oldu. Namaz Hicrətdən qabaq. Hicrətdən qabaq ixtilafdır. Bir il, il yarım deyənlər var, iki il. O, meyrazla bağlıdır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem meyraza getdi, gəldi, artıq namaz 5 vaxt oldu. Namaz yeganə ibadətdir ki, səmada fərz olunub. Birbaşa Allah Peyğəmbər sallallahu aleyhi ve sellem deyib, yeganə ibadətdir. Amma o birisi, zəkat, həc, oruc və s. onlar yer üzündə ayələr gəlib. Deməli, sonra müəllif rahimehullah buyurur ki, və dəlilul həcc. Amma həccə dəlil, Allah subhanətə buyurur ki, və lillahi alən nəsi hiccul beyti mən istətə iləyhi səbilə və mən kəfar və mən kəfara və mən kəfara fə innallaha ghaniyyun anil aləmin. Və bu ayə də dəlildir həccə, o da Əl-İmran surəsi 97-ci ayə. Allah təala buyurur ki, və lillahi alən nəsi hiccul beyt mən istətə aleyhi səbilə. Yəni, kimin imkanı çatır? Maddi cəhətdən. Elə ibadətlər var ki, maddi cəhətdən gərək şərait ola. Olmasa sənə fərz deyil. Mütləq lazım da ümumiyyəli qəbul eləmək ki, sənə ümrəyə yollasınlar. Gedmə. İmkan yoxdur, gedmə. İmkan yoxdur, gedmə həccə. Lazımdır mütləq ümumiyyə gələn yanında olasan. Həcc fərzdir kimə? Kimin imkanı var? Zəkar fərzdir kimə? Kimin imkanı var? Yoxdursa vermə, sənə fərzdir, Allah təala səndən soruşmayacaq. Onu görürsən, get. Mümin gələnə dur, otur ki, həccə sənə aparsınlar ümrəyə, ayda bir dəfə. Allah müstəhəm. Deyib. Və lillahi alən nəsi hiccul beyt mən istətə iləyhi səbilə və mən kəfar. Sadəcə ayə bitir. Ayə zahirən elə görsən ki, kim həccə eləməsə kafirdir. Və mən kəfar. Sadəcə bəzi hədislərdə gəlib, kimin imkanı var həccə getmir? Yahudi və nəsranilər nə olacaq qiyamət günü? Yəni, kimin imkanı var? Maddi cəhətdən və fiziki cəhətdən. Amma imkanı yoxdursa sənə həcc fərz deyil. Fərz deyil sənə. Zəkat da hələ. Kim vermirsə, imkanı var, düşürsə, zəkat vermirsə, halı yaxşı olmayacaq. Bir dənə cahil olsa. Bu İslamın müəllif rahimehullah burada 5 şərtin qeyd edilir. Tövhid, şəhadət, La ilahe illallah, Muhammed Resulullah, namaz, oruç, həcc, zəkat. Yəni, bunları tərki məsələsi,
Kulağın tərki məsələsi. Alim arasında ixtilafdır. İttifak şahadətdədir. Şahadəti tərkiləyən kafirdir. Kufrun əkbar muxricu minəl millə. Yəni millətdən çıxardı dindən yəni. Şahadət. İkinci ixtilaf nədədir namazda? Namazda ixtilafdır. Amma zəkat, həc və orucda tərk eləsə, inkar eləməsə, sadəcə böyük günah sahibidir. Aydındır. Çünki ayəyə baxanda küfür sözü işlədir. Bəli, şəriətdə var. Quran, sünnədə gəlib bəzi əməllər küfür sözü işlənib. Amma dindən çıxardan küfür deyil. Aydındır qardaşlar. Harada küfür var, o demək deyil, ha, kafirdir, qutardı. Dindən çıxardan deyil. Deməli, ittifak şəhadətdədir. Şəhadəti tərk edən kafirdir. Amma o birisi əhkamlar, onda ixtilafdır. Əsasən də namazda. Namazda ixtilafdır. Və salam. Və müəllif bununla çox uzatmaq istəmirəm. Müəllif bitirir. Və sonra gəlir mərtəbət-ü səniyyə, iman. Bu, İslam, İslama aid olan məsələlər idi. Sadəcə, qardaşlar, bunları öyrənib, ətrafımızı, evdə, ətrafımızı, uşaqları öyrətmək lazımdır. Yəni, belə baxanda sənə elə gəlməsin ki, hə, 5 də nə var ki, oru, uşaq da bilir, şəhadət, namaz, oruc, zəkat, həc. Yox, elə özlərini müsəlmə dayanır, bilmirlər, bunu bilmirlər. Bilmir, yəki kişidir. Deyirsən, İslamın neçə nə rükunu var? Bilmir. Eşitməyib. Düz özündə taxsır var, öyrənməyib, axtarmayıb. Lakin biz deyəcəyik də öyrədəcəyik. Biz deyəcəyik, yəni insanlara qarşı rəhmliyik. Peyğəmbərlərin yolu budur. Səbir, rəhmli olmaq, hikmətli olmaq, tədricənə, mərhələlərə fikir vermək, tələsməmək. Aydındır, Allaha dua eləmək ki, hidayət istəmək. Və bu istiqamətdə, qardaşlar, bu istiqamətdə gedəcəyik. Allah subhanət hələ bizi eşir faydalarından etsin. Allah şeyxə rəhmət eləsin. Və sələmə aleykum və rəhmətullah və bərəkat.